günlerde bu adam hemen evi, torpağı ona değer vermiş iş. Senetleştirip. Bunun ölçüsüne Karadiz Region İdarədən gelip ölçü aparılmayıb. Ağcabədinin heç bir təşkilatla burada ölçü aparılmayıb. Buranı kim ölçü, kimə veriblər? Neye göre mənim əlimdən alınır? Bunu mənə başa salan yoxdur. Mən xahiş edirəm bunu kimin nəzdindədir? Belediye deyirəm, belediye oturur. Obisinin üstünde deyirəm, mənim xəbərim yoxdur. Kim verir bilmirəm. Burada rayon icra hakimiyyəti verir, bunu da bilək. Mavini verir, bunu da bilək. Funksiya kimindir, bunu da bilək. Ağcabədi rayonu Hüsülü kənd sakini Əhmədov Tahir və digər kənd sakinləri yerli hakimiyyət orqanlarından, eləcə də Hüsülü kənd bələdiyyəsindən şikayətçidirlər. Kənd sakini Əhmədov Tahir illərdir ona məxsus olan torpağın qanunsuz olaraq əlindən alınıb başqa bir adama verildiyini iddia edir. Daha ətraflı kənd sakinlərinin özündən eşidək. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Buyurun Aksakal, özümü sevdim ben. Ben Əhmədov Tahir Cavadoğlu, Üçlü kəndinəm, Ağcabədi rayonu Üçlü kəndinəm. Birinci Qarabağ müharibəsinin iştirakçısıyam, müharibə veteranıyam, xidmətdə 50 olmuşam, müharibə 50-yəm. Amma müxtəlif çatışmamazlıq işlərimlə əlaqədar olaraq dəfələrlə rayon icra hakimiyyətinin başçısı Ali müəllimə müraciət eləmişəm, mərcələrlə baxılmıyor, qəbul eləmir məni. Və bir dəfə də mavini döyüşən Əhmədovun qəbulunda olmuşam. Katibəsi məni içəri bıraxmadı, dedi Rövşən müəllim qəbul eləmir, deyir qəbul günüm deyil. 94-cü ildə qalxı sistemi dağılandan sonra bu ərazilər boş qaldığı üçün, həyətimin yaxın olduğu üçün. Bak bu ərazidən gedir söhbət. Bu ərazidir, buradan belələrdir, doğrusu tərəfinə sənədləşdirilib, bizə bu ərazidir. Bəli. Bununla bağlı buraları suladıq, elədik, mal qoyunumuzu burada otardıq. Ki boş sahə idi də, hiç kimdə cəmaat bura yaxın durmadı ki, bəli bunun yaxınıdır. Və bu gün də bu torpaqları bizim əlimizdən alıb. Satır belediye satır, Sovet sədri satır, bu bize belli değil. Ama torpağın səlahiyyəti belediyede de. Sovet sədri eləsə də, qeyrisi eləsə də, ama torpaq səlahiyyəti belediyenin funksiyası. Bununla əlaqədar, deyir ki, Qarabağ müharibəsinin 50-di birinci qrup. Qarabağ müharibəsinin 50 kimi, onu Ağcabədi rayonunda 50-lərə tikilən evlərdən, evdə veriblər, avtomobil də veriblər. Evində axırıncı oğludur. 2003-cü ildə, bu da birinci qrup 50 təhlili. Bu 96-cı ildə Qazaqdakı 707 nömrəli hərbi hissədə xidmətə çağırılıb. 7-ci aydan Qazaqda 707 nömrəli hərbi hissədə bu xidmət edib, əskəri xidmət. Əskəri xidmətdə naməlum səbəbdən, çünki 94-cü il aprelin 17-sindən mərhum prezidentimiz Heydər Əliyevin göstərişinin atəşkəs rejimi imzalanıb. Buna baxmayaraq müharibə dayanıb. 98-ci ildə Qazaqda hansı müharibə, hansı erməni kəndində bunlar hücum eləyəndə bunlar yaralanıb. Və 50 olublar. Bugünlərdə bu adam həmin evi, torpağı ona deyir vermiş iş, sənətləşdirib. Bunun ölçüsünə Qaradiz Region İdarədən gəlib ölçü aparılmayıb. Ağcabədinin heç bir təşkilatla burada ölçü aparılmayıb. Buranı kim ölçü, kimə veriblər? Nəyə görə mənim əlimdən alınır? Bunu mənə başa salan yoxdur. Mən xahiş edirəm bunu kimin nəzdindədir? Belediye deyirəm, belediye oturur. Obisinin üstünde deyirəm, mənim xəbərim yoxdur. Kim verir bilmirəm. Burada rayon icra hakimiyyəti verir, bunu da bilək. Mavini verir, bunu da bilək. Funksiya kimindir, bunu da bilək. Ölkəmizin prezidenti, cənab Ali Başkomandanımız İlham Əliyev cənablarına. Birinci xanım olan Mehriban xanım Əliyevə dəfələrlə müraciət eləmişəm. Çünki bizim onlardan başqa varlıq qüvvəmiz, qüvvə sahibi onlardır. Xalqın qaydına qalan onlardır. Yerli məmurlar tanımır bizi. Baxmırlar, baxmırlar. Yani siz demək istəyirsiniz ki, bölgələrdə məmur öz başınalığı? Bəli, məmur öz başınalığı baş alıb gedir. Baş alıb gedir. Biz nə mənim kimi çoxları var, yanımdakıların hamısının dərdləri var. Deyə bu yoldaşın dərdi var. Görün indi məmur öz başınalığı nə qədər olur. Buyurun, siz özünüzü sevdiyim edin. Mən Quliyev Cavid İskəndərov. Böyük Vətən müharibəsi iştirakçı olan oğlum Quliyev Zaura. Bir neçə dəfə torpaq haqqında müraciət eləmişəm bələdiyyə sədrinə. Vəsiqəm var. Bir neçə dəfə müraciət eləmişəm. Siz də Ağcabədi kənd sakini? Ağcabədi rayon Üsülü kənd sakini Quliyev Cavid mən İskəndərov. Bu oğlum Quliyev Zaur. Cavid oğlum. Adına bir neçə dəfə müraciət eləmişəm bələdiyyə sədrinə. Torpa 8 sot, həyətiyan torpaq üçün. Bu da mənə deyib ki, çox nahiri gey vuruşursunuz. Çox nahiri. Bələdiyyənin sədri deyir. Bəli, vuruşmusunuz. Deyir, borcunuzdur, bəli, bizim borcumuzdur. Üstündə yaşamaq da haqqımızdır. Borcumuz olduğu kimi vətən borcumuzu vermişik. Üstündə də yaşamaq haqqımızdır.